Elhamdülillah və salatu və selamu alə Rasulillah. Əmmə ba'd. Ramazan ayının sonuna dək bu duanı çoxlu şəkildə et. Allahümmə innəkə afuvun tuhibbul afva fa'fu anni. Allahım, həqiqətən sən əfv edənsən, əfv etməyi sevirsən və məni əfv et. Və yaxud fa'fu annə, bizi əfv et. Və bu duanı usanmadan, yorulmadan de və çoxlu təkrarla. Əgər Allah Teala səni əfv etdisə, qurtuluşa çatır, nicat tapır və səadətə qovuşanlardan olursun. İbn Qayyim rahimehullah buyurur ki, dua etdiyin zaman əgər vaxt daralarsa və qəlbində ehtiyacların çox olarsa, bütün duanı Allahdan əfv istəməyin olsun. Bütün dua, duanın hər bir hissəsini bundan ibarət et. Əgər Allah Teala səni əfv edərsə, bütün ehtiyacların istəmədən sənə gələr. Allahümme innəkə afuvun tuhibbul afa fa'fu.